Getdiyim toyuların 90 faizi qadın məclislərindən ibarətdir. Bu sözləri hamilə olan müğənnə Vəfa Şərifova qonaq olduğu YouTube-da yayımlanan Tarix Əliyev ilə səmimi layihəsində deyib. Sənətçi bəzi qadın həmkarlarının ailə dağıtdığını iddia edir. Qadınlar hissiyatlı olurlar. Onlar baxanda bilirlər ki, bu xanım müğənnə gəlsə, evimizi, ailəmizi dağıdıb problem yaşadar yoxsa yox. Mələkdə onun da addım atanlar da var. Show biznesin içindəyik. Elə söhbətlər eşidirik ki, şoka düşürük. Yəni həmin şəxs bunu edər, bu adam bu işi görə Təəssüf ki, aldananlar da var, amma o da müəyyən bir zamana qədərdir. Zamanla kimin kim olduğunu başa düşürlər. Elə qadın müğənnilər var ki, onları qadınlar öz məclislərinə və ailələrin inə girməyə qoymurlar. Qısqanırlar, rahat olmurlar. Toyda başqa problemlər yarada bilərlər. Qadınlar öz ərləri ilə olmasa da, qonağı ilə nələrsa yaşana biləcəyindən ehtiyat edirlər. Qeyd edək ki, Vəfa Şərifova iş adamı Famil Xəlilovla evlidir. O hamilədir. Müğənninin Məryəm adında bir qızı var.